Adeten analar hamile olduğunu bildiği anda artık bu problem yaşanmış olur. Artık hamileliğini bilen kadın da o körfezinde ameliyata gelmiş olur. Yani bunu önceden aşılamak mümkün değil. Dolayısıyla diagnostikası da bətnin daxili dönemde aşılanır. Spina bifida onurğa beynin andan gelme inkişaf kusurudur. Spina bifida onurğamızın her nahiyasında ameliyata gelebilir. Yani onurğa sütununun, həmçinin onurğa beyninin, boyun, döş, bel nahiyaları var. Bu nahiyaların her birinde ameliyata gelebilir. Ama bizim en çok gördüğümüz nahiye bel nahiyasında əmələ gələn spina bifidadır. Ümumiyyətlə, onurğa beyin inkişafı bətnin daxili dönəmində humüter hüceyrə mayılanmasının ilk bir ayında, 27-29 günlərdə onurğa beyin inkişafı tamamlanır. İlk bir ayda olan hər hansı bir problem nəticəsində onurğa beyində spina bifida əmələ gələ bilir. Spina bifida sözü özü hasarlanmış onurğa deməkdir. Onurğa sütununun arxasında gördüyümüz bu sümük çıxıntıların spina bifidalı uşaqlarda əmələ gəlmir. Normalde bətnin daxili inkişaf dönəmində onurğa beyni gördüğümüz bu ilik deyirik el arasında. Bu onurğa beyni əmələ gəlir və onun üzərini sümük çıxıntılar qövsvari birləşərək üzərini örtür. Amma bətnin daxili dönəmdə hər hansı bir zərərli amilin təsirindən və ya hər hansı bir genetik xəstəlik nəticəsində bu sümük inkişaf etmədiyinə görə qövsvari bağlantılar əmələ gəlmir və bu nahiyə açıq qalır. Bununla yanaşı sümüklərin üzərini örtən dəri də açıq qaldığı üçün kısa şəkildə genişlənmələr əmələ gəlir uşaqların belində. Ümumiyyətlə, spina bifida normal doğulan uşaqların, yəni 1000 doğuşdan bir ikisində rast gəlinən bir problemdir və müxtəlif ağırlıq dərəcəsinə görə də xəstədə müxtəlif növ əlamətlərə səbəb olurlar. Əmələ gəlməsi çox erkən dönəmlərə təsadüf etdiyinə görə, yəni ilk 27-29 günə təsadüf edir hamiləlik başlanğıcının. Adətən analar hamiləli olduğunu bildiyi anda artıq bu problem yaşanmış olur. Artıq hamiləliyini bilən qadın da o körpəsində əmələ gəlmiş olur. Yəni bunu öncədən aşkarmaq mümkün deyil. Dolayısıyla diagnostikası da bətnin daxili dönəmdə aşkarlanır. Hamiləlik zamanı olunan ultrasəs müayinəsi zamanı döldə onurğasında olan sümük düzülüşünün arxa çıxıntılarının olmaması və ya beldə hər hansı bir kisə şəkildə genişliyin görülməsi nəticəsində spina bifida diaqnozu qoyula bilir. Şübhəli hallarda isə bətnin daxili dönəmdə hamilə qadına MRT eləyərək daha dəqiq diaqnostikasını aparmaq mümkündür. Doğuşdan sonra isə yenə də əgər çox ağır deyilsə problem, yəni çox bəlli deyilsə, üzəri qapalıdırsa, belə uşaqlar bizə müraciət edəndə də MRT ilə sinirlərinin vəziyyətini görmək üçün, onurğa beyin vəziyyətini görmək üçün və spina bifidanın hansı növ olduğunu anlamaq üçün biz özümüzdə uşaqlara MRT elətdirərək bu xəstənin diaqnozunu qoymuş oluruq. Növündən asılı olaraq, sinirin zədələnmə dərəcəsindən asılı olaraq çox fərqli əlamətlərə səbəb olur. Həmçinin yerindən asılı olaraq, beldə ola bilir, kürən nahiyəsində ola bilir, boyunda ola bilir və bu nahiyələrin olması yerinə görə də müxtəlif növ əlamətlərlə özünü büruzə verir. Biz ən çox beldə gördüyümüzə görə bel nahiyəsində olan spina bifidalar yüngül formaları heç bir əlamət verməyə bilir. Sadəcə beldə şişkinliklə gəlir uşaqlar bizə. Bu uşaqlar həm normal yeriyə bilir, normal ayaq hərəkətləri olur, həm də sidik nəticəsində heç bir problem olmur. Daha ağır formalarda isə sinirə zədələnirsə əgər, bu uşaqlarda həm ayaq hərəkətlərində problem olur, yəni ayaqları işləmir, həmçinin də sidik nəticəsində problemlər olur. Yəni bu uşaqlar gələcəkdə sidik nəticəsi kontrolları olmur. Spina bifidanın ən ağır forması budur. Digər hallarda isə daha yüngül formalarda və ya ağır hallarda olsa belə biz yenə də müalicəsini əməliyyatla aradan qaldırırıq bu kisələri. Əməliyyat nəticəsində həm kisəni aradan qaldırılır, kosmetik olaraq görünən o şişkinlik aradan qaldırılır. Həm sinirləri öz kisəsinə qoyaraq onurğa beyin kisəsi bərpa olunur. Həmçinin də dərdə olan əlavə çıxıntılar aradan qaldırılarak dəri tamlığı bərpa olunur. Yüngül formalarda biz sadəcə dəri tamlığını bərpa edirik və oradakı onurğa beyin kisəsini bağlayırıq və tamlığını bərpa edirik. Dəridən xüsusi bir kanal vasitəsilə onurğa beynin öz pərdəsi zərə arasında bir kanal əmələ gəlmiş olur ki, buradan da onurğa beyin mayesi çölə doğru, yəni dəridən xaricə doğru axmağa başlayır və bu uşaqlar doğuşda bizə bellərində qəmizə şəkilli, yəni çuxurluqlarla gəlirlər. Yəni bu nahiyədə də valideynlər bizə su gəlir deyirlər, yəni şəffaf su və ya sarımtıl su gəlir. Bunlar çox önəmlidir bizim üçün və çox təhlükəli hallardır. Belə ki, oradan gələn su onurğa beyin mayesi olduğuna görə, dolayısıyla bu dəlikdən içəri doğru birbaşa onurğa beyninə infeksiya keçmə riski var. Ciddi meningit riski daşıyır bu belə uşaqlar. Dolayısıyla biz bunu gördüyümüz anda təcili əməliyyat edib, aradakı bağlantını ləğv edirik, aradakı kanalı aradan qaldırmış oluruq. Həm də onurğa beyninin pərdəsinin tamlığını bərpa edirik ki, bu da uşaqların gələcəkdə hər hansı bir meningit keçirməsinə və hər hansı bir fəsadların, iflizlərin əmələ gəlməsinin qarşısını almış oluruq. Qapalı spina bifidanın növlərindən biri də dəraltı yağ lipomalar dediyimiz dəraltı yağların şişkinliyidir ki, beldə də bu şişkinliyə kisə şəkildə lipoma əmələ gəlir və bu lipomalar adətən onurğa beyinlə əlaqəli olurlar və yenə də zardan onurğa beyinlə və onun sinirlərinə doğru bağlantıları olur ki,
Bunlar da biz ameliyat edilerek hem o lipomanı hem de onlara beyin arasında o bağlantılardan kaldırılır. Bunlar ne için önemli? Sadece kosmetik olarak görüntünü pozmur yani. Bundan başka onlar onura beyine girdiğine göre onura beyninde yapışıklıklar emele getirir ki bunlar da özünü gergin onura beyin sindromu dediğimiz sindromdan özünü bürüze verir ki böyle uşaqlar gelecekte boy atanırken onura beyinleri yapışık olduğuna göre uşaqların normal boy atmasını karşısına alır ve uşaqlarda belinde eğriklikler yani daha çok skalyoz emele getirirler. Dolayısıyla böyle belinde şişkinliği olan uşaqları zamanında aşağılayıp zamanında diagnostikasını aparmak ve daha erken zamanda yani 1 ay, 2 ay, bazen 6 ayına kadar ameliyat edilmeye çalışırız ki her hansı bir olabilecek fesatların karşısı zamanında alınmış olsun. Kosmetik fidaların demiyor ki hamısının muadası cerrahi yolundandır. Biz cerrahi olarak hem kosmetik olarak derde çok şişkinliği kişisini aradan kaldırmış oluruz. Hemsinin de onura beyni serbestleştirerek gerginliği aradan kaldırırız. Araba olarak onura beyni kişisini berpe edilmiş olur ki onun su dövranı normal şekilde devam etsin. Hemsinin derde tamdan berpe edilerek uşaqlarda gelecekte olabilecek herhangi bir infeksiyonun ve meningitin karşısını almış olur. İsmina bifidanın hal-hazırda malum olan karşına alabileceğimiz, profilaktasında istifade edebileceğimiz tek sebebi fol turşusu yetmezliğiydi. Ümidine Sehat Aşarası'nın tövsiyasıdır ki, hamileliği planlanan kadınlar 3 ay önceden fol turşusu almaya başlamalılar ki, spina bifidalı uşaqların doğulmasının karşısını çok ciddi şekilde azaltmış olabilir.